Salam. Bugünləri mən sizə cərgəh məqamı və cərgəh məqamının səs qatarı haqqında, quruluş qaydası və kadensiyası haqqında məlumat verəcəm. Bildiyimiz kimi, cərgəh məqamı Azərbaycan məqamlarından 5-ci sayılır. Ra, şur, sega, şüşdər, cərgəh, bayat, şiraz və humayun məqamlarımız vardır. Bugünləri mən sizə cərgəh məqamının səs qatarını və quruluş qaydalarını göstərəcəm. Cərgəh məqamının xarakter cəhətlə, ümumiyyətlə onu deyim ki, rastdır, seyqahdır, cərgəhdir. Bu məqamlarımız bizim major xarakterli məqamlarımızdan sayılır. Humayundur, Şüşdərdir, Bayat-ı Şirazdır. Bu məqamlarımız isə minor xarakterli, lirik, qəmgin, həzir xarakterlicə minor xarakterli məqamlarımızdandır. İstərdim ki, cərgəh məqamından keçməmişdən əvvəl bir balaca olaraq məqamlarımızın quruluşun əvvəlcə tərifini deyək, daha sonra isə quruluşunu söyləyək. Deməli, cərgəh məqamı, gəlin baxaq, yarım ton, ton yarım və yarım ton. Tetraxord üzrə 3 bərabər tetraxordun, bunlardan birinci və ikinci tetraxordun qovuşuq üsulla birləşməsindən, birinci üsul birləşmə sayılır bu. İkinci və üçüncü tetraxordun isə ikinci üsul birləşməsindən, aralıq ton vasitəsilə birləşməsindən əmələ gələn səs qatarımızdan cərgəh məqamı yaranır. Gəlin baxaq, baxın. Məqamı, gəlin quraq, mayemiz dördüncü pillə sayılır.